Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 18.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. Şərq tərəfdaşlığı samiti, əsas mesajlar və qərarlar Avropa İttifaqı, Gürcüstan, Moldova və Ukrayna ilə assosiasiya sazişlərinin dərin və hər tərəfli azad ticarət zonasının tam şəkildə həyata keçirilməsini alqışlayır. Açıq idarəçilik tərəfdaşlığının gücləndirilməsi və tərəfdaşlara bərpa və islahatlar üzərində birgə işləmək kömək edən daha da iddialı gündəlik. Qanunun aliliyi, fundamental hüquqlar, demokratik prinsiplər bunlar Avropa İttifaqını şərq tərəfdaşlığı ölkələri ilə birləşdirən dəyərlərdir. Şərq tərəfdaşlığı samitində Avropa İttifaqının Gürcüstan, Moldova və Ukrayna ilə assosiasiya sazişlərinin tam şəkildə həyata keçirilməsini və dərin və hər tərəfli azad ticarət zonasının tam fəaliyyətini alqışladığı bəyannamə qəbul edilib. Sənəddə deyilir ki, razılaşmaların tam icrasını asanlaşdırmaq üçün Avropa İttifaqı və bütün maraqlı tərəfdaşlar yaşıl və rəqəmsal ərazilərə ikili keçid, əlçatanlıq, enerji təhlükəsizliyi, ədalət məhkəməsi, daxili işlər və strateji kommunikasiyalarda daxil olmaqla genişləndirilmiş sektoral əməkdaşlıq variantını araşdıracaqlar. Assosiativ üçlüyün bəyannaməsi də dərc olunub. Biz Gürcüstan Moldova Respublikası və Ukraynanın Avropa İttifaqı ilə siyasi assosiasiyasını və iqtisadi inteqrasiyasını daha da gücləndirməyə dair qəti hazırlığımızı bir daha təsdiqləyirik deyə üç ölkənin hökumət başçılarının 6-cı Şərq tərəfdaşlığı samitindən sonra verdikləri birgə bəyanatda deyilir. Bəyannamədə deyilir ki, ümumi dəyərlərə hörmət və assosiasiyanın dərin və hər tərəfli azad ticarət zonalarına dair razılaşmaların həyata keçirilməsi münasibətlərin gələcək mütərəqqi inkişafına töhfə verəcək. Eyni zamanda bəyannamədə oxuyuruq ki, assosiativ üçlük Avropa İttifaqı ilə gücləndirilmiş sektoral əməkdaşlığın müxtəlif sahələrdə genişləndirilməsini səbirsizliklə gözləyir. Müxalifətin bir hissəsi Milli Bankın prezidentinin istifasını tələb edir, səbəb ölkədə inflyasiyanın artmasıdır. Parlamentdə hələ də qızğın müzakirələr gedir. Milli Bankın prezidenti deputatların suallarını cavablandırır. Qova Qvenetadze bir qədər əvvəl çıxışında ölkədə qiymətlərin artmasına səbəb olan səbəblərdən dedi. Onun proqnozuna görə 2022-ci ilin ikinci yarısından inflyasiya azalmağa başlayacaq. Gələnin Tbilisi həyata keçiriləcək layihələrə 1 milyard 545 milyon lari xərclənəcək. Qaha Qaladzenin verdiyi məlumata görə dəqiqləşdirilmiş büdcə təsdiqlənmək üçün artıq Tbilisi Sakrabulosdan göndərilib. Hökumət iclasında şəhər meri 2022-ci ildə 400-ə qədər evsiz ailənin mənzillə təmin olunmasından da danışıb. Qeyd olunub ki, biznesə dəstək proqramı da davam etdiriləcək. Munisipal torpaqlarının qanunsuz zəbt edilməsi və qanunsuz tikililər faktlarına da diqqət yetirilib. 13 səs lehinə, 1 səs əleyhinə Acar Ali Şurası Muxtar Respublikasının 2022-ci ilə olan büdcəsini təsdiqləyib. Milli Hərəkat iclasında iştirak etmək, büdcə keçən il ilə müqayisədə 39 milyon 800 min lari artırılaraq 454 milyon larini təşkil edir. İnfrastruktur layihələri, səhiyyə, təhsil, kənd təsərrüfatı və turizm prioritetlər sırasındadır. Koronavirusdan 39 pasiyent vəfat edib, 3123 vətəndaş infeksiyaya yoluxub. Yüksək göstəriciləri sabit qalır. Omikron ştamı hələ təsdiqlənməyib, lakin onun sürətli yayılması ekspertlərin fikrincə vəziyyəti daha da çətinləşdirir. Lugar laboratoriyasına bir neçə şübhəli halla bağlı araşdırmalar davam edir. Mütəxəssislər omikron yayılmasının 6-cı dalğanın başlanğıcını sürətləndirə biləcəyini ehtimal edirlər. Epidemiyologlar vətəndaşları tənzimləmələrə əməl etməyə çağırırlar. Xüsusən də qarşıdan gələn bayramlarda artan hərəkətliyin əlavə risklər yaratması fonunda. Çiçirvili Uşaq Klinikasında koronavirusu 60 yeni yetmə müalicə olunur. Onlardan ikisinin vəziyyəti kritik ağırdır. Həkimlər bildirirlər ki, hazırki mərhələdə borc çarpayı defisiti yoxdur və son dövrlə müqayisədə pasientlərin müraciətləri artmayıb. 2022-ci ildən elektrik enerjisi haqqını ödəmə müddəti dəyişəcək. Enerji və su təchizatının tənzimlənməsi üzrə komissiyanın qərarına əsasən Tbilisdə vahid sayğac oxuma sistemi işə salınacaq. Əhali hər növbəti ayın ilk günlərində elektrik enerjisi qəbzini alacaq. Müvafiq olaraq elektrik enerjisi haqqını qəbz hazırlandıqdan sonra 15 təqvim günü ərzində ödəmək mümkün olacaq. Həmçinin pensiyaçılar sosial cəhətdən həssas ailələrin vahid məlumat bazasında qeydiyyatda olan vətəndaşlar və çox uşaqlı ailələr tərəfindən istifadə olunacaq ödənişdə güzəş müddəti də tətbiq olunacaq.
Narkotik cinayetlerine göre saxlanılma Daxili İşler Nazirliyinin QVMO Kartli Samagrolu Zemusvaneti ve Marnoli Polis bölümlerinin əməkdaşları 4 nəfəri saxlayıblar. Onlar xüsusilə külli miqdarda narkotik vasitelerin qanunsu şəkildə əldə olunmasında saxlanılmasına ittiham olunurlar. Cinayet 8 ildən 20 ilə qədər və ömürlük həbs cəzası nəzərdə tutur. Kürdistanda dezinformasiya miqyasının artması və faktların yoxlanılması ilə əlaqədar media savadlığı layihəsinin qapanış tədbiri keçirilib. Vətəndaş cəmiyyətinin nümayəndələri və layihənin təşəbbüskarları COVID-19 pandemiyası dövründə yerli və ya xarici qüvvələr tərəfindən sosial mediada yayılan ictimai səhiyyə və peyvənləmə proseslərinə inamı xeyli azaldan yalan xəbərlər və təbliğat barədə çıxış ediblər. Gürcistan adət-ənənələri, turistik yerləri və insanları ilə tanış olun. CNN ölkəmizin turizm potensialı haqqında silsilə məqalə dərc edir. Gürcistan ekoloji cəhətdən dünyanın ən rəngarəng ölkələrindən biridir. Gürcü şərabı və qonaqpərvərlik. UNESCO dünya irs abidələri, mağaralar, üzüm bağları və sanatoriya kurortlar, emiriti dəbələtçi məqalələrin başlıqları isə belədir. Bu siz 18.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.